Salam millet, hər vaxtınız xeyir olsun. Maşın gəlib. Deməli, nə ilə şikayətçidir? Ventilyatorun birinci vəziyyəti işləmir. Bəli, mən də yoxladım ki, birinci vəziyyəti işləmir. İndi biz müəyyənləşdirməliyik ki, ventilyatorun özü işləmir. Ventilyatorun idarə edici, belə deyək də, bloku işləmir. Yoxsa beyindən informasiya gəlmir. Ventilyatorun işləməyinə görə beyindən informasiya gəlmir, komanda gəlmir. İndi biz bunu proseduru yerinə yetirməkdən ötürü biz də burada bildiyiniz kimi hər bir avtomobilin belə deyə də idarə etmə mexanizmi olduğu, ventilyatorun idarə etmə mexanizmi olduğu kimi bizim də burada ventilyatorumuzun idarə etmə mexanizmi var. Göstərim bir dəqiqə. De baba burada. De baba bu. İndi sökəcəm. Proseduru necə yerinə yetirmək lazımdır? İndi deyəcəm sizə. Gözünü söküm, davam edirəm. Deməli, kişilər, ayırdım. Deməli, ştekeri rezistorun boğazından ayırmışam. İndi nə etmək lazımdır? İndi mənim belə bir güc indikatorum var, gördüyünüz kimi. Kontrolka, yəni elektrikin ən güclü silahı. Biz nə edirik? Qoşuluruq minusa. Çünki bizim bütün mexanizmlərimizdən əlavə olaraq bizim ventilyatorumuz plusuna idarə olunur. Və bütün işte, deməli birinci vəziyyət bax budur. Bax birinci vəziyyətin qolu bababa budur. Bura komanda gəlməlidir. Biz indi kontrolkanı qoyuruq ora. Birinci kontrolkamızı yoxluyuruq məlum məsələdir. Yoxluyuruq görək yanır yanmır. Yanır. Hər şey də qaydasındadır. Sonra kontrolkamızı salırıq birinci idarə etmə kanalımıza. Saldıq və skanerimizdən birinci vəziyyətin qoşulmasından ötürü komanda veririk. Komanda verirəm ki, birinci vəziyyət qoşulsun. Bu, idarə etmə blokundan gələn komandadır. Qoşuldu. Gördüyünüz kimi, kontrolka yandı. Yəni, bu deməkdir ki, idarə etmə blokundan komanda gəlir. Yəni, beynə heç bir printensiyamız yoxdur. Və salam. Buradan belə bir qərara gəlir ki, bizim idarə etmə mexanizmimiz sıradan çıxıb. Niyə görə? Çünki indi göstərəcəm. Niyə elə qərara gəlir? Niyə demirik ki, ventilyatorun özü xarab olub? İndi deyəcəm. Yerinə qoşuruq təzdən bunu. Qoşduq yerinə. Qoşandan sonra. Komanda verir ikinci dərəcənin açılmasından ötürü. Deməli, çıxırıq. Çıxdıq. Tak, vıxıd. Komanda verir digər dərəcələrin açılmasından ötürü. Ver komanda. Və ventilyatora baxırıq. Gördüyünüz kimi, ventilyatorumuzun mexanizmində, yəni roliklərində filan, tutulma filan heç nə yoxdur. Yəni ventilyator özü işləyir. Və salam. İşdən ayırdıq. Dayandı. Deməli bizim birinci dərəcəmizin idarə etməsi işləmir. Bizim dəyişiləsi elementimiz idarə etmə blokudur. Balaca xırda ventilyatorun idarə etmə bloku. Və salam. İstədim ustalarımız da məlumatlansın. Bunu belə yoxlayırlar. Digər qollar 2-yə, o birisi 3-ə cavab verir. Onu da ki, belə deyə də belə sadə kontrolka ilə yoxlaya bilərsiniz. Yolda qalmayın kişilər.